Azərbaycan Demokratik Təsisatlar və İnsan Haqları Bürosunun müşahidə missiyası Azərbaycanda keçirilən prezident seçkilərini sərt tənqid edib. Namizədlərin və seçicilərin hədələnməsi və məhdudlaşdırıcı mətbuat mühiti seçki qabağı təşviq kampaniyasına kölgə salıb. Beynəlxalq müşahidəçilər müşahidə etdikləri məntəqələrdə insanlara qarşı hətta qorxu, jurnalistlərə təzyiq halları müşahidə ediblər. ATƏT bunu çox ciddi qanun pozuntusu kimi qiymətləndirir. Bu sözləri ATƏT-in Demokratik Təsisatlar və İnsan Haqları Bürosunun müşahidə missiyasının rəhbəri Tana De Zulietta dilə gətirib. O, oktyabrın 10-da Bakıda keçirilən mətbuat konfransında beynəlxalq seçki müşahidə missiyasının Azərbaycandakı prezident seçkilərinə dair ilkin rəyini açıqlayıb. Missiya rəhbərinin sözlərinə görə seçki kampaniyası seçici namizədlərin və müşahidəçilərin qorxudulması və məhdud media mühiti ilə yadda qalıb. İlkin rəydə seçki günü önəmli problemlərin diqqət çəkməsi, Azərbaycanın həqiqi və demokratik seçkilərə dair ATƏT qarşısında götürdüyü öhdəlikləri gərəyincə yerinə yetirməməsi əksini tapıb. ATƏT-in Demokratik Təsisatlar və İnsan Haqları Bürosunun seçki müşahidə missiyasının rəhbəri Tana De Zulietta müşahidə apardıqları dairələrin yaradan çoxunda ciddi pozuntuları aşkarlandığını bildirib. Səviyyədə həyata keçirilmişdir. Müşahidəçilər müşahidə etdikləri məntəqələrin 11%-ində seçki prosesini mənfi dəyərləndirib. Onlar qutulara topa biletlərinin atılmasının aşkar izləri barədə məlumat verib və digər pozuntular müşahidə ediblər. Səslərin hesablanmasında da mənfi hallar müşahidə edilib. Müşahidə edilən seçki məntəqələrindən 58%-i pis yaxud çox pis olaraq dəyərləndirilib. Beynəlxalq müşahidəçilər 15% məntəqədə seçici siyahılarına adlarının salınması, namizədin aldığı səslərin digər namizədə yazılması, protokol nəticələri ilə manipulyasiya müşahidə edib. Mətbuat konfransının sual-cavab hissəsi gözlənilmədən pozulub. Hökumət yönlü media və qeydi nümayəndələri beynəlxalq müşahidəçilərin bəyanatına qarşı ittihamla səsləndiriblər. Xanımdan qabağa biz durmuşuq burada. Onlar zakazla gəlir kim olmasın da. Zakazla gəlməyiblər bura. Mikrofonu gətirib özlərə xüsusi adamlara verirlər. Niyə verirlər bura? Bəyəm onlar Ermənistan Azərbaycanın dəyişirsə var. Bura Azərbaycandır. Bura Ermənistandır. Ermənistanda prezidentin namizədi gülləlirlər, parlamenti gülləlirlər. O xanımın oxuduğu gəlib burada ikiyüzlülük, iki tərəflilik, şərəfsizlik eləyirlər. O demək ki, ATƏT yaranmır da. ATƏT dağılmalı. Zalda yaradılan HQ mətbuat konfransının davam etdirilməsinə imkan verməyib.